Hesab edirik ki, bu şəxsin Azərbaycana gəlişindən sonra milli sərvətlər talanır. Biz həmin şəxs haqqında məlumatlara sahibik. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov keçirdiyi mətbuat konferansında deyib. Nazir qeyd edib ki, Ruben Vardanyan Azərbaycana qanunsuz gəlib və onun fəaliyyəti qanunsuzdur. Hətta o, gəlib Azərbaycan ərazilərində cinayət törətməsə belə yenə də fəaliyyəti qanunsuzdur. Ona görə də o bilməlidir ki, yeganə variantı Azərbaycanı tərk etməkdir deyə nazir vurğulayıb. Qeyd edək ki, erməni əsilli milyarder Ruben Vardanyan Xankəndidə qanunsuz fəaliyyətlə məşğul olur və qızıl yataqlarının talanmasında iştirak edir. Şəxsin Azərbaycana gəlişindən sonra onu orada dırnaqarası baş nazir elan edəndən sonra həm Azərbaycan sərvətlərinin talan edilməsi istiqamətində işlərin fəallaşmasına müşahidə edilir. Çünki bilirsiniz ki, Azərbaycan dövlətinin həmin müşahidəni aparmaq imkanları hal-hazırda çoxdur. Ancaq bu bəlli olan belə deyək, məsələnin görsənən tərəfidir. Həmin şəxsin Qarabağda hansısa digər əlavə qanunsuz və ziyanlı fəaliyyəti barədə məlumatların bizim müvafiq orqanlarımızda olub-olmaması mənim deyən ki, şərh etməyin düzgün olmazdır. Ancaq o da istisna deyil. Və ümumilikdə sizin sualınıza cavab olaraq sual ondan ibarətdir ki, Azərbaycan bu adamla bağlı cinayəti qaldıra bilərsə, onu axtarışa verə bilər, yoxsa yox, sualın cavabı. Belə bir inkişafı təbii ki, istisna etmək olmaz. Ümumilikdə isə bizim mövqeyimiz tam aydındır və mövqe ondan ibarətdir ki, istənilən halda həmin şəxs istəyir Azərbaycan qanunvericiliyinə əsasən, istəyir beynəlxalq humanitar hüquq və aidiyyatı konvensiyalara uyğun olaraq Azərbaycanın Qarabağ bölgəsində həmin adamın olması, qalması, yaşaması, bizim üçün tərəf müqabili, Azərbaycan istənilən dövlət orqanı üçün tərəf müqabili olması şansı belə yoxdur. Çünki bu adamı həmin bölgənin heç nə bağlamır, bu bölgədə anadan olmayıb, yaşamayıb, onun valideynləri oradan deyil və belə olan təqdirdə o, yəni hətta cinayət törətməsə belə qanunsuz məskunlaşma anlamına düşür və həmin adam o bölgədə nə qədər tez gedərsə, onun özü üçün o bir o qədər daha yaxşı və faydalı olardır.